Küre deyirlər, nə deyirlər? Biz fırında pişirirdik onda. Fırın çöldə hazırlayırlar deyirsən. Çöldə pişirilir belə, balaca da bacası olur. Da içi də kərpiçlə. Odunla isidirik. Yox, necə? Böyük təndir fason bir şeydir. Təndir deyil də o. Təndir yox, fırını deyirik ona. Aha. Küre deyirlər. Eləyirdik belə padnuslarda, düzürdük orada. Bəs o üstünə tər pişirdi onu? Elə çörək necə pişir o da elə qızarır. Üstünü qalayırsınız, altını qalayırsınız. Altını qalayırsam, kərpiçlə belə hörülüb, qəşək. Alov vurur, üstü də qızarır da, ağarır, orada pişirirdik. Nə maraqlı. Qəşək. Hə, təbii. Onlar yoxdur, hə, yoxdur onlar da. Da, yoxdur onlar. Yoxdur. Darxınsan da oradan, elə. Hə. Uşaqlığın İrəvanda keçib, hə? Bəsnə, bəsnə. 18 yaşında gəlmişəm bura. 18 yaşında. İrəvan hansı mahalından? Göyçə mahalından. Göyçə mahalı. Bəli, adı çox məşhur olan Göyçə mahalından. Bütün Qərbi Azərbaycanlarımızı salamlayırıq, əziz bizi izləyən tamaşaçılarımız. İrəvan kətəsi məşhurdur, həqiqətən. Baxaq, kətəmizin yarısı da burada bişir, hələ qızarmayıb, amma yaxşı... Nəsə yaxşı şey, yaxşı yer. Deməli, bugün bizim zərb alətində ifa eləyən qardaşımızın... oğlu Məhəmməd, Məhəmmədi tanıyırsınız bu Salihin verilişindən, orada gitara ifaçısıdır. Məhəmmədin bugün oğul balası dünyaya gəlib, təbrik edirəm. Məhəmməd qardaşımı təbrik edirəm. İnanın, əsr masalçılar hələ adı qoyulmayıb. Bilmirəm, nə adı fikirləşək, ad qoymaq məsələsi çox çətin məsələdir. Məsələn, mənim bu yaxınlarda Biləsivardan bir ailə dostlarımız var, Mansur bəy. Süsən xanım, Cəbraillər üçün salınmış qəsəbədə yaşayırlar. Onların övladı oldu. Deyir, bu qız sənin qızandı. Deyirəm, məşə, birin güclə saxlayıram, istəmirəm. İstəmirəm, valla. Deyir, yox, elə, bu qız sənin qızın. Deyirəm, olsun da, qızım, onsuz da qızım yoxdur. Onun adını mən qoymuşam. Eşitmişəm, adı bir balaca söz söhbətlərə səbəb olub. Amma adını mən qoymuşam. Üzümün içimdən gələrək, ürəyimdən gələrək o adı qoymuşam. Onun adını qoymuşam, Rəhilə. Adı ilə böyüsün. Hə, mən balamdır. İnşallah gəlib də... Toyunu görəsən. Elə toyunu da inşallah ki, görəcək. Mənim də onlara salamım var. Hə, sən heç də, day, sən... Mənsur bəyin ailəsinə, qaynənəsinə, özünə, yoldaşına... Qucaq dolusu salamlar göndərəm. Aparacam səni gedəndə. Gedəcəm, gedəcəm. Uşağın 40-ı çıxanda gedəcəm. Mən İnşallah. Də gedəcəm. Gedim, mən biz də orada olacaq. Çəkiliş komandamızla. Hə, gedəcəm. Samri bəy, üzr istəyirəm. Bir dənə... Aha. Bundan qabaq oxuduğum mahnı var idi. Hı-hı. Tənənəm kəndim ait. Onu bizim tənənəm... Naxçıvan Şəhər rayonunun tənənəm kəndində dostlarımız var. Oradan biz, izləyirlər. Bəli, oradan biz Şəruzdan. İzləyirlər. Bəli. Mahnında Nizami dayı var. O sifariş eləmişdi ki, yəni oxuyarsan. O mahnını oxuyarsan, tamam. Oxudum, yəni oxudum oxumanı. Bildim. Yəni o demişdi ki, o mahnını oxuyarsan. Bəli, demişdim. Nizami dayı deyibsə, mütləq oxumaq lazımdır. İnstagram dostlarımız, Samir Tam Səmimi İnstagram səhifəsində sonucu paylaşdığımız videonun altından şərhlərinizi yazın. Birazdan girib oxuyacağım. Amma indi istəyirəm ki, Elbrus Qayalı, bizim çox hörmətli sevgi şairimiz, Elbrus müəllimin şeirlərini mən hər zaman söyləmişəm. Qızlarımıza bir nəsiyyəti var, oğullarımıza bir nəsiyyəti var, onu həmişə el şənliklərində istifadə edirəm, elə efirdən istifadə edirəm. Sonra kəndimizlə bağlı bir şeir söyləyib Elbrus müəllim, o şeiri çox bəyənirəm. Qarmon ifadəsi bir qarmonu dilə gətirsin qardaşımızda. Yəni elə bir seçim eləyək ki, Yusif də oxuya bilsin. Deyil, yenə gələcəyəm görüşəmən. Deyəcəm, xoş gördük, adoğma kəndim. Yenə yarayacam hər işinə mən. Deyəcəm, xoş gördük, adoğma kəndim. Gəzib dolanacam eli, obanı. Özüm yandıracam sönmüş sobanı. Təbrik edəcəyəm qoca cavanı. Deyəcəm, deyəcəm, xoş gördük adoğma kəndim. Gəlib düz çıxacam daşlı təpiyə. Qartallar məskəni quşlu təpiyə. Gözləri həsrətdən yaşlı təpiyə. Deyəcəm, xoş gördük,
a doğma kəndim. Baxıb seyr edəcəm talan kəndimə, bənizi həsrətdən solan kəndimə, gözləri yollarda qalan kəndimə. Deyəcəm xoş gördük, xoş gördük a doğma kəndim. Əziz dost, gəl gedək bizim ellərə. Əziz dost, gəl gedək bizim ellərə. Könlün nə istəyir var Qarabağda balam. Əncirli üzümü dinlər əzbəri. Hey va Qarabağda, nar Qarabağda. Coşunlar, bülbüller kəhliyənə mə qoşunlar. Vəfalı dost kimi qucaqlaşınlar. Kaman Qarabağda, tar Qarabağda. Ay, aman, ay, aman, aman, ay, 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 dumanlar yollarımı alıbdı. Dağlarda əlyarın izi qalıbdı. Demə şair balantay qocalıbdı. İllər uçur, ümid yoxdur yaşada. İnanma ki, bu dərd məni yaşada. Cənnət özü mənim yazı düzümdür. Buz bulaqlar söhbətimdir, sözümdür. Həkəri bərgişat baxan gözümdür. Nə vaxtdan həsrət işqarlı qışa da. İnanma ki, bu dərd məni yaşadı. Ümidini sabahlara bağladı. Vətən dərdi sinəmizi dağladı. Azərbaycan mirim deyə bağladı. Xarı bülbül xar olubdu Şuşada. İnanma ki, bu dərd məni yaşadı. İnanma ki, bu dərd məni yaşadı. Ay Əşrəfəm, heç yana gedən deyiləm, gedən deyiləm. Yusufəm, heç yana gedən deyiləm. Ay əlləri görməsəm, ölən deyiləm, ölən deyiləm. Könlümü etkəsəm, verən deyiləm. Gözləyim dolmay, Sabir müəllim. Yar Qarabağda, yar Qarabağda, yar Qarabağda. Fürsət tapıb gələnmədim. Qaldı sizdə gözüm dağlar. Sinən üstə bir niskilli xatirədir izim dağlar. Fikrim qalıb isti suda, yaman pərişandı o da. Atmışsınız məni o da, qalmayıbdı dözüm dağlar. Yağlara düşdü nəsir, bu ayrılıq söylə nəsir. Qocalmışam, əlim əsir, yaxşı görmür gözüm dağlar. Macal tapıb görünəcəm, yenə sizlə öynəcəm. Qədəmində sürünəcəm qanasa da dizim dağlar. Elbrusam, sönməz közəm, gah sıldırım, gah da düzəm. Səmalardan axan sözəm, alovlanıb közüm dağlar. Alovlanıb közüm dağlar.
Qəm kərbanı yol salıb deyə siləm deyə Bu saçlarım armasın neyləsin bala neyləsin Yolum ey düşə qubatlını yoxlayam Kəməndə ata məkənini saxlayam Ya da düşür Şam görən qocalımı doğrudan Lalə kimi adamın bağrıdan Füzulidir saçlarımı yağardan Hey füzulidir saçlarımı yağardan Bu saçlarım ağarmasın Hasretini yollarına seribe Gözleri boylanıp garip garip Boylanaram yollara Yol uzunu bir kısa Seni yarayıp gezdim Kafayı batar yalnız Duman dallar gözlerim Ağlar ağlar gözlerim Kamerim can kamerim Sana kurban kamerim Kamerim Teşekkür Yusuf, çok sağ ol. Elbrus müəllim, sizə də təşəkkür edirəm. İrəvan kətəmiz hazırlanır, Fənarə xanım hazırlayır bizə. Demək ki, əziz tamaşaçılarımız, SMS-lərinizi bizə yazın, göndərin. Deməli, əməkdaşımız Salih Valihoğlu hal-hazırda Bərdədə əyləşib bizi izləyir. Gözəl anası ilə bir yerdə mən də buradan salamlayıram. Fənarə xanım, narahat olmayın. Yox, yanmaz. Elə şey olar sizin bişirdiyiniz.
Nəsə yana, mən baxma ki, fikrim buradadır, bir fikrim də oradadır. Deməli, Yeganə xanımı təbrik edirik doğum günü münasibəti ilə, bayaq təbrik eləmişim, yenə təbrik edeyim, deyəsən, eşitməyiblər. Çelyabinski şəhərindən, elə bacısı sahilə daxil olmaqla bütün bacı qardaşları, atası Qaçay, anası Rəna, elə qardaşım mən qoşuluruq bu təbriklərə, təbrik edirik Yeganəni. 51 yaşı tamam olması münasibətilə. Qəbul eləyək. Deməli, Ağcabədidən zəngimiz var. Bəs sən deyirsən, mən Beyləqanlanam. Mən Beyləqanlanam, anam Ağcabədilidir. Amma özüm Beyləqanlıyam da, atam. Ana tərəfim Ağcabədilidir. Görün ki, elə Ağcabədidən gəlmişik. Yox, mən Beyləqanlıyam. Necə olur, bu bibin qızı Ağcabədidə yaşayır sənin. Adı nədir Röya? Hə, daim İngiltərəv orada yaşayırdı. Nə? Tamam. Deməli, birbiriniz qıza zəng edib, nə tər oxumusansa ağlayıb, ürəyi xarab olub. Olar. Çınarə xanım. Hə, daim qızıdır. Daim qızıdır. Daim qızıdır, bəli. Hə, alo. Ağcabədidən zəhmət olmasa televizorun səsini alın. O cümlədən televizorun səsi ilə bərabər, deyəsən, evdə çoxlu uşaqlar da var. Hamı yığılıb orada. Uşaq yox, o diyaloglar oradadır. O diyaloglar. Bir həftə orada qaldım. O diyaloglara deyin, onları öbür otağa göndərin, o diyaloglara. Təccəl uşaqlar elə deyirlər axı. Alo, Çınarı xanım, eşdirik. Alo, Çınarı xanım, eşdirik. Alo, salam. Hər vaxtınız xeyr olsun. Tamam, indi əməkdaşlarımız Çınarı xanımdan xətlərdə biraz yükləmə var. Amma Çınarı xanımdan danışacaq. Çınarı xanım. Sən çox istəyir, deyib BBC qızıyam. Hə, çox sağ olsun, daim qızıdır. Daim qızıdır. O daim rəhmətə gedibdir, Allah rəhmət edir. Onun qızıdır. İndicə burada çölə çıxartdın oğlanın bacısıdır. Deməli, Yusif, ailəlisən yoxsa subaysan? Subayam. Hə, subayçılıqdır. İnşallah toyva da gəlmək var da qarşıda. İnşallah, Allahın köməyi. O heç də, o mənim ürəyimdir də, onu dəqiq qoşum xəttə. Xayiş edirəm. Samir müəllim, nə tərsən? Kim olar sizcə o? Bağman kəsbəyin. Çingiz müəllim, nə tərsən? Bağman o qədər çox sıra. Bağman, eşidirəm səni. Kərim Bəylidən zəyv vurub bizə. Alo. Alo. Hər vaxtın xeyri olsun. Bağman müəllim, nə tərsən? Salam. Salam, Bağman, salam. Hər vaxtın xeyir, Samir müəllim. Hər vaxtın xeyir, hər vaxtın xeyir. Nə tərsən, qardaş, səni öpürəm mən. Çox sağ ol, çox təşəkkür edirəm. Qonaqlar da salamlayıram, səni də öpürəm. Təşəkkür edirəm. Səs Allah sənə can sağlığı versin, səni bizim elimizin, babamızın televizyonun üstündən əsk eləməsin. Təşəkkür edirəm. Bağman, səsin... Sən yaşlı qardaşsan, Samir müəllim, sən bizim canımızsan. Belə deyək, səsin sorağın gəlmir, çoxdan da gəlmir. Sən bizim canımız deyərimizsən, səni öpürüm. Çox sağ ol, çox sağ ol, çox sağ ol. Mənim qohumum necədir? Alo. Hə, Bağman, mənim qohumum necədir? Bağmanın həyat yoldaşı mənim anamın qohumudur. Sağ ol, mən səni öpürəm, eşitmirəm səsinizi. Səsini eşitmirəm, amma səni öpürəm, var ol. Allah sənə dəyməsin. Təşəkkür edirəm, çox sağ ol. Bağman demişik, deyə vur deyəndə öldürür, öldür deyəndə vurur. Demişik televizorun səsini, Bağman televizorun səsini sıfıra yendirib. Dedik, televizorun səsini al. Yəni, elə də ki, bir damca da olsa bizi oradan eşidə biləsən. Təşəkkür edirik, Bağman, sənin yolu da gözləyirəm. Burada sən bilirsən ki, sənə hamı çox istəyirik. Səni çox istəyirik və sənə də işlərində uğurlar arzuluyuruq. Demək ki, mən telefon nömrəsini xatırladım. Deməli, Yusif Məmmədov, bizim nəğməli qonağımız, əziz tamaşaçılarımız əlaqə üçün telefonunu xatırladacaq. 055-825-90-96. Düzdür mü? Bəli, düzdür. Üzr istəyirəm. Bunların adını çəkməsə, mənlə incəyəcəklər. Niyə incəyəcəklər?
İngiltərədə mənim daim var. Mənə çox dəstək olur. London şəhərində yaşayır. Buradan ona salamlarımı göndərirəm. Aha. Yəni mənim oxumağımda. Görün baxım eləyirsən hə? Bəli, oxumağımda da yəni onun çox böyük dəstəyi var. İrəli getməyimdə və Almaniyanın Mən sənə bir şey söyləyim. Almaniyadakı var deyən onda? Almaniyada Azər bəy var. Ona da buradan salamlarımı. Bir də Ceyhun müəllim var. İkisinə də salamlarımı göndərirəm buradan. Bizə salamlayırıq. Amma mən sənə bir şey deyim. Buyur. Maşallah İrfan gözəl. Çox. Həqiqətən səhnəyə çox yaraşırsan, sərgəli, səhmanlı. Niyə efirlərdə yoxsan? Niyə dəstək olmurlar sənə doğmaların? Yəni bu iş belədir ki, bir müddət, bir zaman gərək insana dəstək olasan, əlindən tutasan. Yəni kömək eləyəsən. Məsəl üçün mən istərdim sənin kliplərin olsun, efirlərdə tez-tez olasan. Tək bizim proqramda yox, bütün efirlərdə görsənəsən. Efirlərdə görsənəsən, bu işdə yəqin sənə dəstək olacaqlar bundan sonra. İnşallah. Bugündən sonra yəqin ki olarlar. Yəni mən sənətə bir oxumağa elə deyim, çoxdan başlamamışam, təzə-təzə başlamışam. Arca bir 3 il, 4 il belə var. Hə. Aha, 3 il, 4 ildir. Hə, 4 ildir belə başlamışam. Yəni mənim daimin Neymanın Londonda yaşayır. Onun çox böyük dəstəyi olubdu mənə həmişə. Hə, indi inşallah nəvim efirlərə də indi gələcəkdə. İnşallah uğurlar sənə. Baxaq da. Deməli, Elbrus müəllim. Ay Elbrus müəllim. Səninlə söhbətlərimiz var. Demək, İravan kətəsi bax bu qaydada hazır oldu. İravan kətəsi bax bu qaydada hazır oldu. Əsamuşoslar qıpqırmızı. Türklər deyilə çıtır-çıtır, bax o cürə hazırlayıb Fənari xanım bu İravan kətəsini. Öz aramızda yaxşı əl qabiliyyəti var bu Fənari xanımına. Görürsünüz, neçə gündür burada füqan eləyir, tufan qopardır. Fənari tufan. Neşə cəhənəz Sonra... Rəyə, sən axı... Deyir, Arifə bir işarə kifayətdir. Sən bax, gərək onu qeydə tutmalıydın məsələni. Demək, reklamların zamanı vaxtıdır. Biz istəyirik ki, sponsorumuz haqqında məlumat verək. Deməli, proqramımızın sponsoru Ləv Palaş adlı saraydır. Övladlarınızın toylarını, xına gecələrini, nişan mərasimlərini, digər ailəvi məclislərinizi siz Ləv Palaş Şadlı Sarayında həyata keçirdin. 300-350 nəfərlik geniş, ürəyə açan sütunsuz zalı ilə sizin xidmətinizdədir. Bu arada yenicə təmirdən çıxıb söylədim. Amma Ləv Palaş adlı sarayında menyunun qiyməti 25 manatdır. Əgər menyu toy eləmək istəmirsinizsə, yenə də seçim sizindir. Siz Şadlı sarayını icarəyə götürürsünüz, təsəvvür edin. Bir günlük verirlər sizə. Gedib barını, bazarlığını, hamısını özünüz edirsiniz. İstəyirsiniz musiqi işləri özünüz gətirin, istəyirsiniz musiqi işlər Şadlı sarayından olsun. Peşəkar çəkiliş komandası ilə, gülər üzlü personalı ilə... Davam edirik, əziz tamaşaçılarımız. Çox qısa bir reklam aramız oldu. Fənari xanım bizim üçün burada qəşəng İravan kətəsi hazırlayıb. Baxın, siz də hazırlayın, nuş olsun deyirik sizə. Deməli, Yusif, salamlayır səni şəxsən. Çünki Bəxtanın reklamlar arasında da mən danışdım. Səni çox tərifləyir. Deyir, çox istidadlı bir müğənnidir, həm də yaxşı bir dostu, Aşıq Fərhad Tufan. Hə, sağ olsun, Fərhad qardaşımı da salamlayıram. Çox yaxşıdır. Tanışsınız Fərhad xan. Çoxdan tanıyırıq dostumuzu, qardaşımızı. Allah kömək. Düşmüşsünüz heç toylara? Yox, hə, düşmüşük, imişdi də. Bir dəfə olmuşuq. Tufan qoparda bilir orada, yoxsa? Hə, Fərhad qardaşımız əcdadır. Maşallah. Belə, biz də salamlayırıq Aşıq Fərhad Tufanı. Belə eləyək ki, gitara ifaçısı bugün bizim üçün bir solo ifa hazırlayıb. Mən də etiraz eləmədim, dedim nə gözəl. Vaxta nəzərə al, bir solo təqdim edək, çünki biraz vaxtımız da çox az qalıb, vaxtımız da çox məhduddur. Buyur, qardaşımız, buyursun.
teşekkür ederiz, teşekkür ederiz. Aha. Deməli, Elbrus müəllim, sizə o sizin kitabınız sponsoru biri sizə kimdir? Kimdir? Kitabın sponsorları çox olub. Həmişə zəng eləyən Sahil olur. Sahildir sponsoru, yoxsa Qasım? Qasım atasıdır, amma sponsorum çoxdur. Bizim kətdən... Qasım atası deyil, Qasım Sahil qardaşdırlar. Ataları Hacı Əhbər. Onların atası Hacı Əhbər. Amma ondan başqa da bizdə bizim kətdən Cavitdir, İdrisdir. Hamısına təşəkkür edirik. Hamısına təşəkkür edirik. Bəli. Eyvazdır. Təşəkkür edirik və deməli... Dönə-dönə təşəkkür edirəm. Bəli, mən də təşəkkürümü bildirəm. Qubatlının Qayalı kəndindəndirlər. Mənim ailəvi dostlarımdır. Elə Qasım da, Sahil də. Fənara xanım hazırladı. Fənara xanım sabah da burada olacaq. Əziz tamaşaçılarımız, sizə bir məlumat verim, sonra yekunlaşırıq. Deməli, hürmətli tamaşaçılarımız sabahları Aşıq Telli Borçalı sazı ilə, sözü ilə, gözəl şeirləri ilə, deməyi ilə, gülməyi ilə studiyamızda qonaq olacaq. 2 saat ərzində Telli xanımdan doya-doya gözəl zövq alacaqsınız. Sabah bizi gözləyin, gözəl Tellimiz burada olacaq. Və mən təşəkkürümü bildirirəm sonuçda qeymimə görə Zozan kişi qeymlərinə əlaqə telefonları 050-055-302-17-17-dir. Saç düzümümə görə Karizma salonunda çalışan Mirimizə təşəkkür edirəm. Masazır Qurtuluş 93 yaşayış kompleksində Karizma salonunda çalışır. Əlaqə telefonunu da yəqin ki təqdim edəcəyində rejitorlarımız sizə. Və Fənari xanım sənə təşəkkür edirəm. Sabah yenə yolu gözləyirəm. Elbrus müəllim sizə təşəkkür edirəm. Yusif, səs rejitorumuz Səyyaf və bütün yaradıcı heyətimizə təşəkkür edib. Sonda 2-cə dəqiqəlik vaxtımız qalır. Yusif, duray, ifamızla ayrılırıq. Sabah görüşmək ümidiylə. Özünüzə yaxşı baxın. Səhər səhər bağa girdim, səhər səhər bağa.